1859-1864-cü illər aralığında Bakıda nə qədər əhalinin yaşadığını bilirdinizmi? Bəs o vaxt Bakının kəndlərinin sayının 32-dən daha çox olması barədə necə məlumatınız var idimi? Bütün bunları və daha çoxunu bilmək istəyirsinizsə, video araşdırmamızı diqqətlə izləyin. Söhbətə başlamazdan əvvəl videonu bəyənib kanalıma abunə olsanız, sizə minnətdar olaram. İndi isə qaldığımız yerdən davam edirik. 1859-cu ilin Şamaxı zəlzələsindən sonra quberniya mərkəzi Bakıya köçürüldü. Çar Rusiyası yeni quberniya mərkəzində inzibati ərazi bölgüsü aparmaqla bərabər, Bakıda və onun ətrafında olan kəndlərdə əhalinin siyahıya alınması prosesini də həyata keçirdi. 1859-1864-cü illər aralığını əhatə edən bu siyahıya almada Bakı şəhəri və onun ətrafındakı 41 kənddə yaşayan əhalinin sayı, əhaliyə görə kişi və qadın nisbəti, yaşayış məntəqələrindəki evlərin sayı, əhalinin etnik tərkibi, dini etiqadı və digər məlumatlar öz əksini tapıb. Qeyd edim ki, Bakıda əhalinin ilk dəfə siyahıya alınması 1816-cı ildə baş tutmuşdu. 1816-cı ilə aid Çar Rusiyasında əhalinin siyahıya alınması kameral təsvir kitabı adlanan bu sənəddə göstərilir ki, həmin il Bakı şəhəri və onun ətrafındakı 39 kənddə ümumilikdə 19.901 nəfər əhali yaşayıb. Yaşayış evlərinin sayı isə 3862 olub. Bizim bugün haqqında danışdığımız 1859-1864-cü illərdə Bakı quberniyasında əhalinin siyahıya alınması sənədində isə Bakı və onun ətrafındakı kəndlərdə əhalinin ümumi sayı 47.399 nəfər kimi qeyd olunub. Gəlin 1859-1864-cü illər aralığında Bakıda və onun ətrafındakı kəndlərdə yaşayan əhalinin sayı ilə bir-bir tanış olaq.
növbəti video araşdırmalarımızla bağlı mövzu təkliflərinizi rəy bölməsində qeyd edə bilərsiniz. Ümid edirəm, hazırladığım bu video araşdırma xoşunuza gəldi. Əgər belə araşdırmaları davamlı şəkildə izləmək istəyirsinizsə, videonu bəyənib kanalıma abunə olmağı unutmayın. Sona qədər izlədiyinizə görə minnətdaram.